yaxşı, səni nə əsəbləşdirir? Məni təhqir elə, pis sözlərdir. Sənin şeirlərin dözülməzdir. Çox pis şairsən, həm də ağılsızsan. Bilirəm, bilirəm, au! Hey, bomba, bəlkə banda qəbul eləyəsən. Bağışla, Red Bombalıya bilmədim. Təslim olma. Bu hələ son deyil, dostum. Qonaqpərvərliyinizə görə təşəkkür edirik. Danızlar adasına doğru gedirik. Onları tapacağıq. Heç nə qalmayıb. Məhkəm ol, əzizim. Cənab Reyd. Biz indi neyəcəyik? Siz bunu məndən soruşursunuz? Siz bilirdiniz, bizə xəbərdarlıq eləməyə çalışırdınız. Amma sizə qulaq asmadıq. Mən qulaq asmadım. Red, bizə rəhbər lazımdır. De görüm, nəyəyik? Bir dəqiqə, mən rəhbər deyiləm. Yaxşı, donuzlar uşaqlarımızı apardılar. Zibildəyik. Deməli siz, hamınız axmaqsız. Biz yeni uşaqlar düzəltməliyik. Xanımlar, hazır olun. Fantastik gecə olacaq. Gedim, mən də hazırlaşım. Yox, yox, ona qulaq asmayın. Təzə uşaqlar düzəltmək lazım deyil. Biz onları qaytaracaq. Bəs bunu necə eləyəcəyik? Donuzlar bizə göstərdilər necə eləmək lazımdır.